Azərbaycan Respublikasının dövlət səfərində olan Özbəkistan Respublikasının prezidenti Şafqət Mirziyoyev avqustun 23-də Füzuli rayonuna gəlib. Hər körkənin dövlət bayraqlarının dalğalandığı Füzuli Beynəlxalq Hava Limanında ali qonağın şərəfinə fəxri qaraqavl dəstəsi düzülmüşdü. Özbəkistan prezidenti Şafqət Mirziyoyevi və xanımı Züratxon Mirziyoyeva Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehrban Əliyeva qarşıladılar.